Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibəti ilə Fövqəladə Hallar Nazirliyi tərəfindən Vətən Müharibəsi şəhidlərinin övladları üçün açıq qapı günü keçirildi. Fövqəladə Hallar Nazirliyinin işçilərinin Həmkarlar İttifaqının dəstəyi ilə Yevlax şəhərində Nazirliyin Aran Regional Mərkəzində keçirilən tədbirdə Fövqəladə Hallar Nazirliyinin rəsmiləri, Yevlax rayon icra hakimiyyətinin təhsil şöbəsinin əməkdaşları, şəhid ailələri və ictimaiyyət nümayəndələri iştirak etdi. Qalx ayağa Azərbaycan, Şuşan geri qayıtdı. Azərbaycan bayrağı, gözün aydın. Açıq qapı günündə Uşaqlara Nazirliyin Aran Regional Mərkəzinin xilas ediciləri və Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın söndürənləri tərəfindən yanğın söndürmə və xilas etmə texnikası və avadanlıqları nümayiş olundu, uşaqların sualları cavablandırıldı. Xilas edicilərin nümunəvi təlimini isə uşaqlar böyük maraqla izlədi. Hər il biz bu tədbiri yeni şəhərlərdə, Azərbaycanın müxtəlif şəhərlərində keçirdirik. Keçən il Gəncə şəhərində oldu bu tədbir. Bundan əlavə biz qeyd etmək istəyirəm ki, biz uşaqlara çox böyük qayğı ilə yanaşırıq və onları dəstəkləyirik daimə. Hər il olduğu kimi biz dekabrın 20-sində Fövqəladə Hallar uşaqların gözü ilə sərgi keçirdirik akademiyanın ərazisində və bu hər il o da ənənəvi olaraq keçirilir bizdə akademiyada. Məqsəd odur ki, şəhid övladlarının, ümumiyyətlə uşaqların Fövqəladə Hallar Nazirliyinin qurumlarına həvəsinin daha da artırılması, xilas edicilərlə yanğın söndürənlərin keçirdiyi tədbirlərdə iştirak olunması, yanğın söndürən və xilas edicilərin texnika avadanlıqları ilə yaxından tanış olması ümumiyyətlə Fövqəladə Halların qurumlarına həvəsin artırılmasına bir istiqamətləndirməkdir. Tədbirin sonunda uşaqlara hədiyələr təqdim olundu. Mən şəhid qızı olaraq yarışlarda iştirak eləmişəm və birinci yerə çıxmışam. Şeirlərimin adı Şuşaya aid şeir və Heydər Əliyevə aid şeirlər demişəm və birinci yerə çıxmışam. Bugün 1 iyun uşaqların beynəlxalq günüdür. Mən bütün uşaqları təbrik edirəm və bugün bizi bir tədbirə dəvət ediblər. Bu tədbirdə bizə gözəl hədiyələr bağışladılar. Və mən bu hədiyələrdən çox məmnun qaldım. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyi uşaq təhlükəsizliyini daim diqqət mərkəzində saxlayır və uşaqların Fövqəladə Hallar zamanı davranış qaydaları barədə maarifləndirilməsi məqsədi ilə mütəmadi olaraq tədbirlər, yarış və müsabiqələr keçirir.